verilişinə baxırsınız. Bugünlərdə Mərkəzi Bankın sədri Talih Kazımov bildirdi ki, depozit faizləri 3-4% endirilsə, o zaman banklara pul qoyan olmayacaq. Bəs depozit faizləri niyə yüksəkdir? Yüksək olması bank sektoruna hansı çətinliklər yaradır? Xərcin bu dəfəki buraxılışında mövzumuz budur. İqtisadçılar deyir ki, Mərkəzi Bankın rezervləri, qızıl valyuta ehtiyatları xeyli yüksəkdir. Buna baxmayaraq, Mərkəzi Bank yerli kommersiya banklara aşağı faizlə resurs vermir. Əgər kommersiya bankları ucuz resurs almış olsaydılar, o zaman kreditləri də əhaliyə ucuz faizlə verə bilərdilər. Kommersiya banklarına depozit şəklində və yaxud əmanət şəklində qoyulmuş vəsaitlərin mütləq əksəriyyəti, təqribən 63,1% hüquqi şəxslərə aiddir. Yəni, bu onu özündə etiva edir ki, Azərbaycanda olan hüquqi şəxslər, yəni şirkətlər və digərləri bank faizlərinin yuxarı olmasından maraqlıdırlar. Çünki onlar həmin vəsaitləri əmanət şəklində və yaxud depozit şəklində yerləşdirirlər Mərkəzi bankın verməli olduğu pulların əvəzinə məcbur olurlar, verirlər kommersiya banklarına daha yuxarı faizdən saxlamaq üçün. İqtisadiyyata qoymurlar. Birbaşa iqtisadiyyatın iştirakçılığında istifadə etmirlər. Ona görə hüquqi şəxslər, hansı ki şirkətlər və digərləri daha çox pul qazanırlar. Bu pulların mənbələri hardandır? Dediyimiz kimi, müxtəlif maliyyə mexanizmlərində, məmur sahibkarlığına məxsus olan şirkətlərin, dövlət tikinti quruculuq fəaliyyətinlə bağlı müxtəlif tenderlər vasitəsilə aldığı vəsaitlərdir. Ona görə, əgər əhalinin əmanətləri bank portfelində, sizin də bankların, kommersiya bankların portfelində yüksək məbləğdə görünmürsə, deməli, bu doğru yanaşma deyil. Mərkəzi Bankın sədri öz-özünü təkzib edir. Banklar depozit faizlərini aşağı salarsa, o zaman avtomatik verilən kredit faizləri də aşağı düşməlidir. Kreditlərin faiz dərəcəsində yüksək olması, bəli, bunun doğrudan da yüksək olmasının əsas səbəblərindən biri əmanət faizlərinin yüksək olmasıdır. Yəni, bank əgər 10-12 faizlə əmanət qəbul edirsə, təbii də onun üstünə gələcək xərclərini, kredit riskini, öz gəlirini, marjasını və bunun nəticəsində faiz artıq gedir, 20% ötür. Bu gedirilənlərin sırasında da kredit riski xüsusi çəkiyə malikdir. Yəni, kredit riski nədir? Yəni, bütövlükdə faiz dərəcəsi məhz kredit riskinin ölçüsüdür. Yəni, kredit riski verilən pul vəsaitinin geri qaytarılmama ehtimalı, yaxud da qaytarılmasında xeyli problemin yaranması. Və biz də bunu görürük, Azərbaycanda problemli kreditlər çoxdursa. Yəni, bank da fikirləşir, aha, mənim sabah kreditim qayıtmazsa, yəni bir hissəsi də, mənim orada nə qədər xərcim olacaq? Kollektora, vəkilə, bu belə deyim də qanuni xərclərdir. Dövlət rüsumu, bu da qanuni xərcdir. Geri qanuni xərclərim, nə bilim, hakimə rüşvət, icra məmuruna rüşvət. Ha, bu xərclərini hesablayır və onu da gələcək itkiləri kimi o faizi buna görə yüksək edir ki, qazancımdan əlavə də bu qədər də mənim bir ehtiyatım olsun ki, sabahları problemli kreditlərimi həll edə bilim. Bu da Azərbaycanda bütövlükdə qanunçuluğun olmaması bir qayda olaraq məhkəmə hüquq sisteminin bərbad vəziyyətdə olmasına bağlıdır. Yəni, bu baxımdan bankları başa düşürük də. Yəni, kredit riski problemi bank sisteminin problemi deyil də. Cəmiyyətimizin, dövlətimizin problemidir. Mütəxəssislər deyir ki, xarici ölkələrdə faizlərin aşağı olması məhz kredit risklərinin aşağı olması ilə bağlıdır. Əkrəm Həsanov deyir ki, Talih Kazımovun demədiyi bir amil də var. Kommersiya banklarının Mərkəzi Bankın kredit resurslarına çıxış əldə etməsidir bu amil. Mərkəzi Bank uçot dərəcəsi ilə
banklara və bank olmayan kredit təşkilatlarına kredit verir. Bugünün kök dərəcəsi 9%-dir. Təxmini elə əmanətlər üzrə faiz kimidir. Amma yenə də bir var ki, vətəndaş əmanətçidən kredit götürür, az-az. Və əmanətçi istənilən anda gəlib o əmanətini geri çəkə bilər. Və burada da bank üçün müəyyən qeyri-müəyyənlik faktoru var. Amma Mərkəzi Bankdan götürdüyü kreditdə qeyri-müəyyənlik faktoru yoxdur. Yəni, Mərkəzi Bank verdi və verdiyi müddət ərzində də gözləyəcək. Amma əmanətçi bəzən gələ bilər, vaxtından əvvəl də pulunu çıxara bilər. Düzdür, bu halda faiz ödənilmir ona, amma hər bir halda pulunu çıxarır. Bank isə onun pulunu saxlamayır, bütün pulları saxlamır ki, bank elə əmanətçinin pulunu götürür, verir başqasına da kredit kimi. Bu baxımdan da Azərbaycanda uzun illər belə bir praktika formalaşmışdı ki, Mərkəzi Bank yalnız bir neçə banklara kredit verirdi, əksəriyyət neysə vermirdi. Yəni, burada müxtəlif söhbətlər gəzirdi, korrupsiya, şapka götürürlər və s. Elə biz bu həftənin əvvəlində Mərkəzi Bankın sədri ölkənin iqtisadçı ekspertləri ilə görüşü oldu, mən də oradaydım. Və orada məsələlərdən biri o idi, o dedi ki, mən bilmirəm məndən əvvəl necə olub, amma mənim dövrümdə biz banklar arasında fərq qoymuruq. Bütün banklara bərabər hüquqlu kredit veririk. Mən də sual verdim ki, yaxşı, banklara tutam verirsiniz, bəs bank olmayan kredit təşkilatlarına vermirsiniz axı. Yəni, ölkədə krediti vətəndaşlara və sahibkarlara ancaq banklar vermir axı, bank olmayan kredit təşkilatları da var. Onlar da verir və onların da payı az deyil. Onlara isə Mərkəzi Bank kredit vermir. Deməli, onların çıxışı yoxdur Mərkəzi Bankın. Qismən, belə deyək də, ucuz puluna da. Çünki 9%-də prinsipcə ucuz demək olar. Maliyyəçilər bu fikirdədirlər ki, pul vəsaitinin bolluğu yaradılmalıdır ki, banklar, maliyyə institutları rahat vəsait cəlb etmək imkanlarına, uzun müddətli ucuz vəsait təchizatlarına malik olsun. Bununla da iqtisadiyyatda stabillik, qeyri-müəyyənliyin aşağı salınması, digər maliyyə bazarlarının inkişaf etdirilməsinə nail olmaq mümkündür. Hələlik.